Ötən 7 gün Bakı enerji həftəsi kimi yadda qaldı. Xəzər regionunda neft qaz sahəsi və enerji sektorun ən mötəbər tədbiri Xəzər neft və qaz sərgisini, beynəlxalq energetika və alternativ enerji sərgisini bir də Bakı enerji forumunu özündə birləşdirir. Enerji təhlükəsizliyi və tranzit imkanları baxımından Azərbaycanın artan rolu indi hər kəsə bəllidir. Qlobal təlatümlər fonunda bu rol qat-qat arta bilər. Təbii ki, yaranan fürsətlərdən vaxtında və düzgün istifadə etsək, Bakı isə yaranan fürsətləri əldən vermir. Düşünülmüş və ardıcıl aparılan siyasət ölkəyə böyük faydalar gətirməkdədir. İddi düşünməli olan regionun ölkələri və xarici investorlardır. Azərbaycanla tərəfdaşlıqdan kimlər fayda götürəcək? Ölkəmiz dəyişən dünya düzənində yeni güc mərkəzi formalaşdırmaq yolunda daha hansı addımlar atmalıdır? Ətraflı jurnalist Tehran Orucoğlu araşdırıb. So I think that this broad range of issues and the active cooperation on these issues will allow us to have more gas for export, because our next plan on our agenda, which already in the process of implementation, is renewables. And Azerbaijan, I think, demonstrates excellent performance. First, because we already proved ourselves as a reliable country, as a country which respects its obligations. I'd like to say that since 1994, when the first contract, PSA contract, was signed with foreign companies, until today, not a single word was changed in the contracts. İyun ayının 1-dən etibarən Azərbaycan Prezidenti İlham Əliyevin iştirakı ilə Bakı Expo Mərkəzində Bakı Enerji Həftəsi çərçivəsində 27-ci Beynəlxalq Xəzər Neft və Qaz Sərgisinin rəsmi açılışı olub. 27-ci Beynəlxalq Xəzər Neft və Qaz Sərgisi məhz bu həftə baş tutdu. Bəs bu sərginin əsas əhəmiyyəti nədən ibarətdir? Burada olan şirkətlər nəyi nümayiş etdirirlər? Bugün bunu öyrənəcəyik. Bakı Enerji Həftəsi çərçivəsində hazırda olduğumuz məkanda Bakı Expo mərkəzində 30 ölkədən 249 şirkət iştirak edir. Şirkətlər arasında yerli və xarici şirkətlər var. Biz hazırda xarici şirkətlərdən birinin qarşısındayıq. Hər vaxtınız xeyir olsun. Bugünləri şirkətinizlə ümumiyyətlə burada nəyin tanıtımını eləyirsiniz? Burada xidmət göstərə bilən robotların Rusiyadan olan təmsilçiləriyik. Dünya üzrə 700 robot satmışıq. Bugün də Azərbaycandayıq. Ona görə ki, Azərbaycan bazarında bizim robotlar nə qədər maraqlıdır. Bu cihazlar ultrasəs dalğalarla ölçürlər axını. Digər sərf ölkələrdən fərqli olaraq, yəni axını ölçmək üçün borunuz varsa, bizim sensorlarımız borunun üzərinə yapışdırılaraq ölçünü rahat ölçü apara bilirlər. Şirketimiz İtalyan şirket, çelik boru üretimi yapıyoruz enerji sektöründe kullanılmak üzere. Ana hedefimiz petrol doğalgaz şirketleri. Burada da uzun zamandır Sokar'ın şirketleriyle çalışıyoruz, BP ile çalışıyoruz. Burada bulunmak bizim için oldukça önemli şirket. Bizim ise bugünkü sergide önceliğimiz, biz artık yanmayan giyimlerden ve Türkiye istehsalı olan optisin parçasından alova davamlı ve kaynakçılar için istehsal ettiğimiz parçanı nümayiş elətdirebilirim ben sizin için. En yeni proyektlerimiz ise alternatif enerji istehsalatıdır ve alternatif enerji qurğularının Azerbaycan'da quraşdırılmasıdır. Sərgi olduqca möhtəşəm təşkil edilib. Postpandemiya dövründə olduqca böyük tədbir ilk dəfə baş tutur. Özbək qaz-neft şirkəti olaraq burada iştirakımızın əsas məqsədi yeni partnyorlar tapmaqdır. Tədbirin ikinci günü reallaşan Bakı Enerji Forumu bir çox müqavilələrin imzalanması, müzakirələrin və dərin təhlillərin aparılmasına zəmin yaratdı. Bu il foruma qatılan yüksək vəzifəli devlet memurlarının da sayı çoxdur. Onların arasında Beynəlxalq Enerji Forumunun baş katibi, qaz xaric edən ölkələr forumunun baş katibləri. Forum çərçivəsində bir neçə əhəmiyyətli sözləşmələr, iki tərəfli görüşlər keçilir və keçirilib. Ölkələr arası, şirkətlər arası mühüm görüşlər, sazişlər imzalanır və görüşlər keçirilir. Bakı Enerji Forumunda bildirilib ki, Azərbaycan qaz tədarükü məsələsində Avropanın çox vacib və etibarlı tərəfdaşıdır.
regionun ən etibarlı ölkəsi olan Azərbaycanın ixrac potensialı qaz və neft üçün yeni bazarların formalaşmasına şərait yaradır. Azərbaycanın Avropaya qaz ixracını artırmaq potensialı var, amma hazırki mərhələdə Cənub qaz dəhlizi vasitəsilə nəzərdə tutulan həcmdən əlavə qazın nəqli mümkün deyil. Əlavə qaz həcmlərinin daşınması üçün dəhlizin ötürücülük qabiliyyətinin artırılması vacibdir. Heç şübhəsiz ki, bu reallıqları görən ölkələr Azərbaycanla yeni müqavilələrin imzalanmasında maraqlıdırlar. Bu ölkələrdən biri də Rumıniyadır. Rumıniyada artıq Azərbaycandan təbii qaz almaq fikrindədir. Bu ölkənin energetika naziri Virgil Popescu bildirdi ki, təmsil etdiyi dövlət Cənub qaz dəhlizinin modernləşməsinin bir parçası olmaq üçün Bulqaristan, Rumıniya, Avstriya, Macaristan boru xəttinin reallaşmasına çalışır. Qaz tədarükü ilə yanaşı bərpa olunan enerji məsələsində də ortaq layihə icra etməyə çalışırıq. Daha əvvəl də bir neçə dəfə Türkiyə, Bulqaristan, Serbiya və Macaristandakı tərəfdaşlarımızla görüşlərimiz olub. Ətraflı fikir mübadiləsi aparmışıq. Prezident İlham Əliyevin enerji sahəsi üzrə fikirlərini bölüşürəm. Hesab edirəm ki, Rumıniya və Azərbaycan, Cənub-Qərb dəhlizi layihəsi, habelə Xəzər dənizi və Qara dənizdə yaşıl dəhlizin yaradılması, o cümlədən Gürcüstanla birlikdə bərpa olunan enerji mənbələrindən istifadə istiqamətində əməkdaşlıq qura və yaşıl enerjini Avropaya ixrac edə bilərlər. Cənub qaz dəhlizinin İtaliya üçün də mühüm əhəmiyyəti var. Elə İtaliya hökumətinin nümayəndəsi Vanilla Gava hazırda ölkəsinin enerji, xüsusən də qaz daşımalarının şaxələndirilməsi üzərində işlədiyini deyir. Bu il kəmərlə İtaliyaya təxminən 2 milyard kubmetrlik qaz idxal edilib. Enerji təhlükəsizliyi, enerji keçidi məsələləri İtaliyanın enerji siyasətində prioritetdir. Biz tərəfdaşlarımızla infrastrukturun inkişafı və tədarükün şaxələndirilməsi üzərində işləyəcəyik. Macaristanın Xarici İşlər Naziri Peter Siarto Azərbaycandan enerji ehtiyatlarının tədarükü ilə bağlı qərara sadiq olduqlarını vurğuladı. Nazir Rusiya qazına tətbiq edilən sanksiyalara toxunaraq Macaristanın bu embargo ilə razılaşmayacağını, ölkəyə daxil olan təbii qazın 85%-nin Qazpromun payına düşdüyünü vurğuladı. Bu o demək deyil ki, bu bizim müstəsna seçimimizdir. Bu məsələyə pragmatik baxımdan yanaşırıq. Ona görə də Xəzər qazının Macaristanın ölkə balansından istifadəsi ilə bağlı danışırıq. Biz istəyirik ki, Xəzər qazı mərkəzi Avropada reallığa çevrilsin, həqiqətə çevrilsin. Lakin bunu həyata keçirmək üçün ciddi investisiyalar lazımdır. Azərbaycanda Avropanın tələbatını ödəmək üçün kifayət qədər qaz ehtiyatı var. Lakin SOCAR-ın birinci vitse-prezidenti Rövşən Nəcəb bunun üçün Cənub qaz layihəsinin infrastruktur imkanlarının bunu qarşılamaq gücündə olmadığını deyir. Onun sözlərinə görə, qaz layihələrinin reallaşdırılması üçün maliyyə institutları ilə əməkdaşlıq artırılmalıdır. Qarşımızda duran əsas məsələlərdən biri Cənub qaz dəhlizinin nəql etmə gücünün artırılmasıdır. Bunun üçün Avropalı tərəfdaşlarımızın, alıcılarımızın və beynəlxalq maliyyə qurumlarının dəstəyi önəmlidir. Biz tərəfdaşlarımızla danışıqlar prosesini davam etdiririk. Onu da vurğulamalıyam ki, bu prosesi dərhal başlamaq üçün hazırda əlverişli fürsətlər mövcuddur. Azərbaycanın bugünə kimi Avropaya ixrac etdiyi mavi qazın statistikasına nəzər saldığımız zaman, TANAP ilə 29 milyard kubmetr təbii qaz nəql olunduğunu görmək olar. Bunun da 6,8 milyard kubmetri cari ilin payına düşür. İlin sonuna qədər Avropaya 10 milyard kubmetr mavi yanacaq ixracı planlaşdırılır. Yeni reallıqlar Azərbaycanın ərazi bütövlüyünü hüquqi müstəvidə, öz gücünə bərpa etməsi, azad edilən ərazilərin beynəlxalq yük daşımaları, enerji ixracı üçün əlverişli və təhlükəsiz marşrutlar formalaşdırmasına zəmin yaradır. Bu da təhlükəsiz enerjidə maraqlı olan ölkələrin rəsmi Bakı ilə sıx əlaqələr qurması və yeni müqavilələrin imzalanması deməkdir. Heç şübhəsiz ki, yeni reallıqlar Azərbaycan vətəndaşına hesablanır və xalqın rifahı üçün yeni imkanlar yaradır. Tehran Orucoğlu, xüsusi olaraq Diqqət Efir üçün.